Meksika hükümeti Corona brendli pivəni iqtisadiyyat üçün önəmsiz hesab edir və şirkət əməkdaşlarına aprelin 30-una dək işləməyi yasaqlayıb. Galanews.com saytı xəbər verir ki, Meksikanın pivə istehsal şirkəti olan Grupo Modelo Corona və digər brendli pivələrin hazırlanmasını dayandıracaq. Məlumata görə buna səbəb ölkədə koronavirusla əlaqədar görülən karantin tədbirləridir. Hökumət onların fəaliyyətini iqtisadiyyat üçün həyati vacib saymır. Qeyd edək ki, Meksikada koronavirusa yoluxma faktlarının rəsmi sayı 1500-dən çoxdur. Virus qurbanlarının sayı isə ötən gün 50-yə çatıb.